Salam dostlar, hər vaxtınız xeyir olsun. Gözəl və düşmə bir mənzil sizə təqdim edirəm. Yerləşir Xırdalanda. 11 mərtəbəli binanın 3-cü mərtəbəsidir. 83 kvadrat klassik 3 otaqlıdır. Yəni 4 pəncərəsi var. Bütün otaqlarında pəncərəsi var. Mətbəxinin də pəncərəsi var. Yer çəkəndir. Hazırda qonaq otağını görürük. Gördüyünüz kimi çox gözəl, təzə təmir olunub. Yəni təmirdən sonra ancaq mebel yığıblar da, içəridə yaşayış olmayıb. Yer çəkən mənzildir. Hər iki tərəfə də balkonu var. Balkonların da qarşısı bağlanıbdır. Hamam tualet ayrı-ayrı. Görürsünüz, təzə təmir, əli də heç nəyə vurma. Qiymət də çox super qiymətdir. Qiyməti axırda səsləndirəcəm. Sənət kupça. Deməli, qaz, su, işıq. Mərtəbə super mərtəbə, 3-cü mərtəbə, 11 mərtəbədə lift işləyir. Yaxınlıqda məktəb var, bağça var. Mərkəzi xəstəxana, Abşeron rayon mərkəzi xəstəxanası yaxınlıqda. Avtobus dayanacağının, avtobus düz kompleksin qarşısında dayanır, dayanacaq orada yerləşir. Oradan da avtovağzal metrosuna cəmi 5-6 dəqiqəlik yol. Yəni super yerdə yerləşir, super də mənzildir. Bax, var idi bu mənzillərin qiyməti, yəni ki, deyək ki, 3 il bundan əvvəl 65 min idi, 70 min idi. 1 il bundan əvvəl 75 min idi. Amma indi qiymətlər bahalaşıb. Bununla bərabər bu gözəl bir mənzil, yəni təzə təmir olunmuş mənzilin qiymətində artım yoxdur. Bu yenə də hesab edin ki, elə köhnə qiymətdir. Xırdalanda bir dəqiqə desən ki, mən 83 kvadrat klassik 3 otaqlı mənzil alacağım, 95 mindən ucuz sizə o mənzili verməyəcəklər. Yəni qiymətlər elə bahalaşıbdır. Ancaq bu mənzilin qiyməti yenə də əladır. Mətbəxi görürsüz, baxın, iri mətbəxi var, jualizi, mətbəx mebeli, balkon qarşısı, oradan balkona çıxış, balkonun da qabağı bağlıdır. Yenə deyirəm, bununla belə mənzil çox əla qiymətə satılır. Bu mənzilin qiyməti 80 min manatdır. Klassik 3 otaqlı, qazlı, suyu, işığı, kombisi, mətbəx mebeli, hamısı yerində, qiymət 80 min manatdır. Sənət də kupça. Bakı ev elanı, YouTube'da, TikTok'da və Instagram'da eyni adla həmişə sizin qulluğunuzda hazırdır. Ev almaq, ev satmaq istəsəniz, bizə müraciət edin. Bu mənzil sizin xoşunuza gəlsə, bizim əmlakçı ilə danışın, gəlin baxın. Hələlik bu qədər, sağ olun.